Biz indiyə kimi bizə itkinlərimizin taleyinin müəyyən olmasında mani olan əsas amil, əgər işğal faktoru idisa, vətən müharibəsindən sonra bizə mani olan əsas amil birinci ərazilərin minalar və partlamamış sursatlarla çirkləndirilməsidir. İkincisi isə Ermənistan tərəfinin itkinlər barədə məzar yerləri, itkinlərin məzar yerləri barədə məlumatları Azərbaycan tərəfinə təqdim etməməsidir. Bilirsiniz ki, dəfələrlə hətta Ermənistanın yüksək vəzifəli şəxsləri bu barədə mətbuata açıqlamalar da vermişdilər və onlarda məzar yerləri barədə məlumatların olduğunu bildirmişdilər. Biz beynəlxalq təşkilatların vasitəsilə dövlət komissiyası olaraq onlara sorğular da göndərmişik. Lakin təəssüf ki, Ermənistan tərəfi itkin düşmüş şəxslərin məzar yerləri barədə məlumatları təqdim etmirlər. Mən onu da qeyd edeyim ki, Vətən birinci Qarabağ müharibəsində xüsusilə itkin düşmüş hər iki tərəfə aid şəxslər barədə daha dəqiq səhih məlumatlar Ermənistan tərəfindədir. Çünki ərazilər 30 il ərzində Ermənistan ordusu tərəfindən işğal olunub və o ordunun nəzarəti altında həyata keçirilibdir. Nəzarətində altında olubdur. Ona görə dəqiq məlumatlar təbii ki, Ermənistan tərəfindədir.